Və Azərbaycan hal-hazırda müharibə şəraitindədir. Azərbaycan ordusu öz ərazilərini işğalçı rejimdən təmizləyir. Hazırda sizin fikrinizcə vəziyyət necədir və vəziyyət necə dəyərləndirirsiniz? Xoş gördük Fərid bəy. Ölkədə bilirsiniz ki, vətən müharibəsi şəraitində yaşayırıq. Azərbaycan əlinə son 200 ildə yeganə şans düşüb ki, ərazilərimizi işğaldan azad edək, ərazilərimizi ermənilərdən azad edək. Ermənilərin bu ərazilərdə, bu regionda məskunlaşmasından sonra bu bölgə hüzur tapmadı. Bütün millətlər bunun əziyyətini çəkdi. Ən çox əziyyət çəkən isə Azərbaycanlılar oldu, Azərbaycan türkləri oldu, bu ərazidə yaşayan digər xalqlar oldu. Ona görə indiki halda bizim əlimizə düşən bu şəraitdən istifadə etməliyik, ərazilərimizi işğaldan, erməni işğalından, erməni terrorçularından azad etməliyik. Hazırda döyüş əməliyyatları gedir, milli ordumuz çox uğurlu əməliyyatlar aparır. Bir sıra azad olmuş yerlər də var, biz gözləyirik ki, rəsmi surətdə məlumatlar verilsin. Ermənilər faktiki tankını, topunu, silahını, zirəhli silahlarını, avtomaşınlarını hamısını qoyub qaçırlar. Ermənistan özündə bir ruh düşkünlüyü var, demoralizasiya olunub Ermənistan. O cümlədən Ermənistan rəhbərliyi Paşinyan, o cümlədən bu qondarma Qarabağın rəhbərliyi ermənilər bütövlükdə ölkə daxilində, yəni öz ölkələrinin daxilində olanda bu diasporası da çox çətin bir vəziyyətdədir. Faktiki olaraq ermənilərlə biz üz-üzə qalmışıq, təkbətək döyüşdə də biz qalib gəlirik. Vəziyyət belədir ki, ölkənin siyasi qüvvələri, ölkənin hakimiyyəti, müxalifəti nəhayət ki, bir araya gəlib, hamı qələbə üçün bir istiqamətlənib, dünyanın heç yerində olmur ki, ordu qabağa getsin, xalq arxasınca getsin. Biz də belədir, 50 ilə müharibə aparırıq. 50 ilə müharibə aparırıq, siyasi təşkilatların da ölkə prezidentinin müdafiəsindən bağlı, ordunun müdafiəsindən bağlı, dövlətin müdafiəsindən bağlı bu yönəlik çıxışları, mövqələri oldu. Biz məsuliyyətimizi dərk edirik və bütövlükdə məsuliyyəti biz bölüşməyə hazırıq. Eşid bəy, hansı hallarda Azərbaycan tərəfi sülhə razı olmalıdır? Azərbaycan tərəfi yalnız ərazilər işğaldan azad olunandan sonra sülh danışığı apara bilər. İkinci halda sülh danışığı aparma mümkün deyil, qətiyyən mümkün deyil. Çünki biz yenə də burada bir növbəti nəsil üçün problem yarada bilmərik. Sülh göyərçinləri çıxıb, Azərbaycanın özündən də çıxıb, təsirlər olsun ki, belədir. Bu, mən həmişə demişəm ki, bu qrant alanlar var ki, bunlara biraz şübhəli yanaşmışam mən. Çünki kənardan heç kəs elə belə pul zat vermirlər. Heç kəsin qara qaşına, qara gözünə baxıb ona pul, ondan sonra qrant vermirlər. Və indi bunlar düşüb, təsirlər olsun ki, bunlar belədir. Bizim ölkədə də olacaq, başqa yerdə də olacaq. Bütün bunlara baxmadan, heç bir təsirə, təzyiqə baxmadan Azərbaycan irəliləməlidir, torpağını işğaldan azad etməlidir, qərarlı surətdə ondan sonra sülh danışığına gedə bilərik. Azərbaycan bu müharibə ərəfəsində həm qonşu ölkələrdən, həm digər ölkələrdən müəyyən təpkilər, dəstəklər gördü. Azərbaycan hökuməti bunları nizamlaya bildimi? Azərbaycan hökuməti hər şeyi nizamlayıb. Azərbaycan elə vəziyyətdədir ki, çox sağda, soluda neytrallaşdıra bilib. Əsasən, ermənilərin güman elədiyi Rusiya idi. Rusiya ilə düzdür, onlar informasiya məkanında ermənilərə dəstək verirlər, amma Rusiya dövlət tərəfindən hələ elə ciddi bir təhdid filan yoxdur və Putin də çıxışı oldu, dedi ki, Dağlıq Qarabağ Azərbaycanın ərazisidir, yəni biz ora girmək bizim şansımız yoxdur. İranla bağlı bizim sizinlə müsahibələrimiz olub, dəfələrlə bu mövqeyin üstə getmişik, İranı biz ittiham eləmişik, Ermənistana kömək edir, silah sarıdan, digər ləvazimatlar sarıdan, ondan sonra PKK-çıların daxil olması sarında, insan resursları və s. Mən İranda yaşayan bizim soydaşlarımıza təşəkkürümü bildirirəm. Çünki İran hökumətinin geri çəkilməsində, İranın faktiki Azərbaycan ərazi bütövlüyünü tanınmasında həmin bizim o soydaşlarımızın təpkisinin çox böyük rol oldu. Biz dedik ki, Azərbaycanla dünyanın harasında olmasına asılı olmayaraq vahid bir mövqe üçün vuruşmalıdır, çalışmalıdır, bir-birinə dəstək verməlidir. Bizim soydaşlarımız da İranda bu nümunəni göstərdilər. Sonra döyüş zamanı erməni əsgərləri qaçıb sərhədi o tərəfə keçmişdilər. Oradan təpki verdilər. Eyni zamanda sərhəd boyu bizim soydaşlarımız orada Azərbaycan türkləri əllərində Azərbaycan, müasir Azərbaycanın bayrağı dəstək verirlər. Bax, belə olmalı. Azərbaycan təzyiq etməyə çalışan dövlətlərdən biri də Fransadır və nəzərə alsaq ki, ATƏT-in Minsk qrupunun həmsədrlərindən biridir. Və Ceyhun Bayramovunda bu yaxınlarda Cenevrədə ATƏT-in Minsk qrupunun həmsədrləri ilə görüşü keçirildi. İndiki zamanda ATƏT-in Minsk qrupu ilə danışıqlara getməyə ehtiyac varmı? Ümumiyyətlə, bu qrupdan imtina olunmalı deyilmi sizcə?
Heç kəslə danışa getmək olmaz. ATƏT-in Minsk qrupu da bir boş qurum olub, illərlə baş aldatmaqla məşğul olub. ATƏT-in özü də elə o vaxt ATƏT yarlandı. Biz dedik ki, onun əlində məcbur etmə mexanizmi yoxdur. Macron kənardan hansısa sözü dedi, demədi. Macron bir sərt danışdı, danışmadı. Bizim üçün qətiyyən hiç söhbəti yoxdur. Fransa ümumiyyətlə bu məsələlərdə ən sonda danışan ölkələrdən biridir. Fransa geçsin, o Ruanda'da töktüğü katliamın hesabını versin. Əl-Cəzayirdə töktüğü 1 milyondan çox insanı qətlə yetirib, onun hesabını versin. Orada Erməni lobbisinin Macron bir alış-verişi var. Hesab edirik seçkilərdə bunlar buna dəstək verəcək. Çox böyük səhv edir. İkinci də Fransanın Total şirkətinin bizim Afşeron yatağında 50% payı var. Və bu Total şirkətinə də təsir eləmək, təzyiq eləmək lazımdır. Digər yana, Fransanın burada iqtisadi marağı var. O demək də, mən hesab edirəm ki, seçki ilə bağlı bir siyasi gedişdir. İkinci də, o desə də, deməsə də, bizim üçün hiç soyuq yoxdur. Bu, ATƏT-in Minsk qrupunun həmsədrlərlə heç bir danışa getməyən əhəmiyyəti yoxdur. Biz ərazilərimizi işğaldan azad etməliyik. Bizim hələ tarixi torpaqlarımız var, Ermənistan götürüb, indi götürüb, ötən əsrin əvvəlində götürüb. Hamısına biz iddialıyıq. İndiki halda konkret olaraq Qarabağı biz işğaldan azad edəcəyik. Heç kəsin ona şübhəsi olmasın. Bu millət qərarlı surətdə problemin üstə gəlir. Bütün dünya gəlsə belə bizim qovamızı dayanamaz. Bu müharibədə biz İsrailin, Türkiyənin, Pakistanın və bir sıra Avropa ölkələrinin, Şərq ölkələrinin Azərbaycana bir dəstəyini gördük. Bu dəstəyin nəyin nəticəsi idi? Dəstək onun nəticəsi idi ki, əvvəlan Türkiyə bizim qardaş müttəfiq dövlətdir. Biz hədəfi və istiqaməti o cümlədən müttəfiqi düz seçmişik. Bizim gələcək perspektiv Türkiyə ilə bağlı, bir mənalı. Türk dünyası ilə bağlı, Türkiyə ilə bağlı. Bu Azərbaycanda olan o kosmopolitlər, Rus başlar, Fars başlar, hamı bilsin bunu. Yəni bizim yönümüz Türkiyə ilə. Özdə ötən əsrin əvvəli də göstərdi, indi də göstərdi ki, yalnız biz Türkiyə ilə bərabər olanda, bir yerdə olanda uğur qazana bilirik. Yəni perspektivdə bizim yerimiz Türkiyə ilə yan-yanadır. Qalan bizə dəstək verən qardaş Pakistana təşəkkürümü bildirirəm. İsraillə bizim yaxşı əlaqələrimiz var. Mən onlara təşəkkürümü bildirirəm ki, fakt ki, bizlə çox hərbi sahədə əməkdaşlıq edirlər və onu da biz təsirini görürük. Bizim o sosial şəbəkələrdə bizim gənclər yazılarına baxdım bir dəfə ki, belə yazmışdı. Bu İranlı molla rejiminə yazmışdı. Sizin duanızdan İsrailin poası daha çox xeyir verir bizə. Belə bir şey yazmışdılar. Əfqanistan da bizə dəstək verir, Ukrayna dəstək verir, Latviya dəstək verir. Fakt ki, Ermənistan təkilənmiş vəziyyətdədir. Ermənistana kim dəstək verir? O Macronun bir bəyanat verməsi o yerə isti soyuğu yoxdur. Hələ Ermənistan başqa şeylərdən qorusun. Dünya da başqa şeylərdən qorusun. Bu Türk hərəkətə gəlib bunun qabağını almaq çətin olacaq. Biz haqq uğrunda mübarizə aparırıq. Beynəlxalq hüquq bizim tərəfimizdədir. Haqq ədalət bizim tərəfimizdədir. İşğal ərazisində olan bizik. Və indi də yalnız Azərbaycan ordusu müharibə aparmır. Bütövlükdə Azərbaycan xalqı müharibə aparır. Biz sayı etibarilə də çoxuq. İntellektual baxımdan da biz üstələyirik, texnoloji baxımdan da üstələyirik. Biz yeni dövrdür, yeni əsrdir, yeni əsrin tələblərinə uyğun texnoloji müharibə aparırıq. Ermənilər də bilsin, açıq bilsinlər, bu bölgədə onlar yaşamaq istəyirlərsə də, bu iddialarından, başlarından böyük iddiadan əl çəksinlər, o xəstəlikdən əl çəksinlər. Balaca bir xalqdır, 1,5 milyon orada erməni qalıb, onlar da qaçıb ölkədən gedir. Qaraçı taboru kimi oradan ora qaçıblar, əsrlərlə buradan bura qaçıblar. Buradan da çıxıb gedəcəklər. Perspektivdə yeni dünya düzənində mən açıq deyirəm. Ermənistanın burada yeri yoxdur. Ermənistan bu bölgədə hamıya problem yaradır. Bu ermənilər buraya gələnə hamıya problem yaradır. Ona görə bizim o sürk göyərçinləri də başlamasınlar. Ermənilər birgə yaşayırıq, nə bilim, nə yaşayırıq. Yeri şey zat yoxdur. Ermənilər burada təmizləmək lazımdır. Bu ərazi Azərbaycan arasında ermənilər təmizləmək lazımdır. Ermənistanda Azərbaycanı var, yoxdur. Burada niyə olsun ki? Getmək istəyirlər, ermənilərlə bir Ermənistana bir yerdə yaşamaq istəyirlər. Rədd olsun, çıxsınlar, getsinlər, orada yaşasınlar. Amma biz gətirilən erməniləri qutab yeməyə, paxlava yeməyə aparırıq. Bunlar nə dərəcədə doğrudur? Kökündən səhvdir. Əvvəldən Azərbaycanda informasiya sayəsində rəhbəri edən adamlar var ki, o törtökünlülər var. Bu Ramiz Mehdiyevin, Əli Həsənovun qırıntıları var ki, onlar hələ də görünür ki, görəv başındadırlar. Mənim informasiyama görə də görəv başında onlardır. Çox kökündən səhvdir. Kimə humanistliyi, nəyə göstərirsiniz? Kimə nə sübut eləmək istəyirsiniz? Nə sübut eləməsi? Erməni döyüşçüdür. O donuz potası kimi onu gətiribsiz orada, çıxardıbsiz bir qutab da yedizirsiz filan. İrəşir, ilanın ağına da lənət, qarasına da lənət. Biz müharibə şəraitindeyik, bizim əsgərlərimiz ölür, şəhidlərimiz gəlir. Allah rəhmət eləsin bütün şəhidlərimizə. Siz belə olan halda hansı haqqla, hüquqla bu erməni donuz potasını gətirirsiniz, bir şəhəri gəzdirirsiniz, mətbuat konferansı keçirirsiniz. O mətbuat konferansı təşkil edənlər dərhal işdən o prezidentin təbirincə desə, iti qovan kimi qovmaq lazımdır onları. Eşid Bey, eyni zamanda Azərbaycanda bir qrup gənc erməni üzvlərlə bir yerdə təxminən bir 40-50 nəfər Azərbaycanlı olurlar.
bölgede sülh için bir beyanata imza attılar. Gənclərin bu addımını necə dəyərləndirirsiniz? Bu kökündən yanlışdır, səhvdir, özə təmənnalı mövqedir. Bunlar hamısı qrantın üstü oturan adamlardır. O yöndən dolananlar var. Özə bir xeyri qismdə xaricdə olan, xarici təhsil alanlar var. Mənim uşaqlarım da xarici təhsil alıb, səhərdən gecə səhərə qədər bunlar da ingiliscə yazışırlar onunla, bununla. Onlar da virtual aləmdə öz döyüşlərini aparırlar. Bizim yeni nəsil belə aparır. Amma bu sürük yüyərsinləri, bu kosmopolit təbəqə, bundan artığını gözləmək olmaz. Hamı da uşağına sahibliyə eləsin. Bir şey yoxdur. Və deyərsən ki, bu sərbəstdir. Hərə bir iki növbədə bir evdə uşağına tərbiyə verməlidir. Bu indiki müharibə gedən dövrdə sən evində bir vətənpərvəri ahval ruhiyyəsi yaratmalısan. Bu vətən üçün, millət üçün bir tövbə verməlisən. Biz torpaqlarımız işğal altında. Sən orada da gələnən ki, bir sürk yüyəsinlər. Əvvəldən də var, deyil biz də verir. Biz belələrini çox görmüşük. Onlar gəldi, gedər şeylər. Bu müharibə başlayanda, yəni 27 sentyabrda biz Paşinyanın istər Twitter, istər Facebook profillərində bir Paşinyana dəstək mesajları görürdük. Amma bugün Paşinyanı Ermənistan əsgərinin ölümündə ittiham edirlər. Bu Paşinyan hakimiyyətini sona gətirib çıxara bilərmi bu müharibə? Paşinyan belədir ki, Paşinyan faktiki bizim agent qismindədir, bizim agent Paşinyan. Paşinyan bizə xeyir verir. Bu müharibənin başladığı, ermənilər göz nə qədər tank, top, zirehli maşını, avtomobil qoyub qaçırlar. Bizdə ermənilər xeyirli silah susat sarıdan belə deyək ki, dırnaq içində yardım edədilər. Bu Paşinyan əvvəlidir, bir populist bəyanatlar verirdi. Çünki arxasında hesab edildiyi güclər var, 90-cı illərdir. Azərbaycandan qərarlı mövqə gözləmirdi. Beynəlxalq təzyiqdən filandan deyirdi Azərbaycan şəklindən. Çünki biz Azərbaycan cəmiyyətinin içində də bir var da təzyiq edirdilər. Müharibə başlasa Rusiya müdaxilə edirlər, filan edirlər, behman edirlər. Biz əvvəlcədən də mövqeyimizdə olduq. Siz Allahın şahidisiniz ki, dəfələrlə demişik problemin həlli hərbi siyasi yoldur. Paşinyana indi dəstək verməyəcəklər. Niyə dəstək versinlər ki, fakt ki, Ermənistan ordusu darmadağın olub. Ermənistanın hərbi büdcəsinə deməli təqribən 600 mindi 3 dəfə çox zərbə dəyib, ziyan dəyib, onu hələ bərpa eləmək var. Bu, Ermənistan cəmiyyətinin içində Paşinyan tam nüfuzdan düşmüş bir adamdır və yaxın müddətdə də Paşinyanı hesab edirəm ki, Paşinyanın siyasi ömrünə son veriləcək, Paşinyanı qovacaqlar görəvdən. Paşinyan son bəyanatı oldu ki, biz Azərbaycanla sülh danışıqları masasına əyləşə bilərik və sonra təzəndən bir bəyanatı oldu ki, Dağlıq Qarabağ heç vaxt Azərbaycanın ərazisi ola bilməz, bu 100%-dir. Yəni, bu bəyanatların ömrü hara qədər gedəcək sizin fikrinizə? Bu, boğulan adamın saman çöpündən yapışmasıdır. O, erməni Paşinyanın çırpıntılarıdır. Heç bir əhəmiyyəti xeyri yoxdur. Erməni fitnəsindən, erməni fəsadından illərlə danışırdı. İndi onun hesabını vermək lazımdır. Paşinyan da hesab verir, erməni xalqı da hesab verir. Başqalarından fərqli olaraq mən deyirəm, çox istəyir erməni xalqını bura qatmaq lazımdır. Bəli, erməni xalqı da hesab verir, ermənin Ermənistanın rəhbəri də hesab verir, o diasporada olanlar. Hamısı Azərbaycan əsgərinin qabağında hesab verirlər. Və Azərbaycan əsgəri də qərarlı surətdə ərazilərimizdə bayraq qaldırır. Eşid bəy, eyni zamanda Ermənistan tərəfi Azərbaycanın digər ərazilərinə raketlər atırlar, bir təxribatlar yaratmağa çalışırlar. Xeyli sayda mülki əhalimiz ölüb, yüzlərlə evlər yararsız vəziyyətə düşüb. Beynəlxalq aləm niyə bu konvensiyaların pozulmasına susur? Bu məsələ iki istiqamətdən yanaşır. Bir, birbaşa beynəlxalq hüququn pozulmasıdır, mülki əhali güllələnir, eyni zamanda qadağan olmuş silahlar vasitəsilə. Yəni, Ermənistan dövləti insaniyyət əleyhinə cinayət törədir. Dünyanın göz önündə, dünya susur. İkinci bir tərəfdən, mən baxdım, bizim prokurorluq bu məsələlərlə bağlı faktlar topluyor, cinayət işi qaldırıb və ikinci məsələ də budur ki, biz hüquqi yolla öz üzərimizə düşəni yerinə yetirməliyik. Düzdür, dünya susur, buna baxmayaraq geridə qalmaq olmaz. Yəni, hüquq baxımından tədbirlərimizi görməliyik. Eyni zamanda informasiya sahəsində də qardaş Türkiyə mediası çox bizə dəstək verir və biz Türkiyənin təcrübəsindən də həm şikayət baxımından, həm informasiya baxımından Ermənistan cinayətinə qarşı istifadə eləməyi bacarmalıyıq. Bu müharibənin nəticəsi Azərbaycanın xeyrinə bitəcək, Azərbaycan qalib gələcək və ərazilərimizi bu erməni terrorçularından azad edəcək, işğaldan azad edəcək, Azərbaycan bayrağını Şuşada, Xankəndə nəhayət qaldıracaq.